Mən Cariyev Zaur Bilaloğlu. 2018-ci ilin oktyabr ayında Bakı Nəqliyyat Agentliyində mütəxəssis kimi işə qəbul olunmuşam. 4-cü il idi ki, Bakı Nəqliyyat Agentliyində mütəxəssis müxtəlif şöbələrdə, sonra da baş mütəxəssis kimi fəaliyyətimi davam elətdirdim. Deməli, 2022-ci il bu il, iyun ayının 24-25-də bir Facebook sosial şəbəkəsində bir dostumuzun statusuna rəy yazmışam. Bu status elektron hökumət portalında qaynar xətlərlə bağlıdır. Onu da göstərəcəm, təqdim edəcəm sizə. Bu statusa bir rəy yazmışam ki, bəs bu qaynar xətlər elə dövlət orqanlarında var, nömrələr, bunları götürən varmı ki? Bunların da səbəbkarı, səbəbi ondan ibarətdir ki, dövlət orqanlarının demək olar ki, korrupsiya, rüşvət xoruq baş alıb gedir, haram xoruqla məşğuldurlar. Deməli, bu status yazılmış rəyə görə məni Bakı Nəqliyyat Agentliyinin sədrin müşaviri Tural Mahmudov çağırır otağına. Bu, kimsə bunu skrin eləyib atıb, bunu məndən soruşur ki, bəs bu sizsiz, bu rəyə statusu siz yazmışsınız. Mən də deyirəm, bəli, mən yazmışam. Burada qeyri-adi bir heç nə yoxdur, mənim dostumdur. Düzdür, bunu indi skrin eləyən həmin Tural Mahmudova atan, bizim həmin o paylaşımı eləyən xanımla ortaq dostluğumuzda olan rəhbərlikdəki bir insandır. Bunun kim olduğunu da mən bilirəm, amma ehtiyacı yoxdur. Və məni qəbul eləyəndən sonra müşavir dedi ki, bu barədə tədbir görüləcək. Bunun fotosu da, səs yazısı da var məndə. Deməli, üstündən 6 gün keçəndən sonra mənim bir illik müqavilələrdir. Bakı Nəqliyyat Agentliyində müqaviləmin müddəti bitir. Aydın məsələdir ki, bu məsələni üzə çıxarda bilməzlər. Çünki özləri üçün bir utan verici, baş aşağılayıcı bir məsələdir ki, 21-ci əsrdə Azərbaycan Respublikasında hansı ki, ölkə prezidenti belə etiraf eləyir ki, insanlarımız azad fikirdədirlər, azad sözlərin deməkdə sərbəstdirlər. Amma bu, yəqin ki, Bakı Nəqliyyat Agentliyində keçərli deyil. Və həqiqətən də 6 gündən sonra müqavilə bitir, iyun ayının 31-də mənə 4 gün ərzində bildiriş əvvəldən, 4 gün əvvəl bildiriş verirlər, hansı ki, bu da qanuna uyğun deyil. Ən azı 20 gün, 1 ay müddət əvvəldən mənə bildiriş verilməlidir müqavilənin bitməsi ilə bağlı. 4 gün əvvəldən müqavilənin bitməsi ilə bağlı bildiriş verirlər və ayın 31-də də mənimlə yeni müqavilə bağlamırlar, müqaviləyə xitam verirlər. Siz əgər yazmışsınız ki, yəni şəxsən işlədiyiniz qurumda rüşvət xorluğun, haram xorluğun olduğunu dilə gətirirsinizsə, deməli sizin əlinizdə faktlar olmalıdır. Yəni işlədiyiniz qurumda bununla bağlı faktlar varmı ki, onlara əsaslanıb belə bir nəticə gəlir? Deməli, bu günlər Azərbaycan Respublikasında elə bir qurum yoxdur ki, orada qanunsuzluqlar olmasın. Bəli, mən də elə bir şöbədə işləmişəm ki, elə bir şöbələrdə işləmişəm ki, bu qanunsuzluqlar mənim də gözümün qarşısında olur. Bir neçəsini sadalayacam onlardan siz ibarət. Baxın, mən marşrut avtobuslarına quraşdırılan kart aparatına keçmə ilə əlaqədar quraşdırılan avadanlıqların söküntüsünə, quraşdırılmasına nəzarət eləmişəm. Deməli, bir neçə min avadanlıq quraşdırılıb, demontaj və montaj prosesləri aparılıb. Baxın, əgərləri siz həqiqətən də normal işləyən bir qurumsuzsa, baxın, həmin avadanlıqların təhvil təslim aktlarından neçə yüzlərləsi bu gündə məndədir. Bunu məndən niyə təhvil götürən olmuyor? Bir, demirsiniz, normal işləyən qurumsuz. İki, həmin Bakı Nəqliyyat Agentliyi tərəfindən quraşdırılan avadanlıqlardan itib batıb, yoxa çıxan avadanlıqlar var. Hansı ki, mən getmişəm ADİF tərəfindən cərimə meydançasında 4-ünü axtarıb tapmışam masazırdakı cərimə meydançasından. 4-ünün marşrutların nömrəsi bu dəqiqədə məndədir, hələ də tapılmır. 21-ci əsrdə
statusa yazılan rəyə görə insanı işdən çıxartmaq bilirsiniz nə deməkdir? Bu ciddi işlərlə məşğul olub. Avadanlıqlar quraşdırırsınız Bakı şəhər ərazisində. İtəni harda qalır, sınanı harda qalır, nəzarət eləyən yox, bunlarla məşğul olun. Bütün Bakı Nəqliyyat Agentliyindəki qanunsuzluqların daxildə qeyri-qanuni proseslərin. Qardaş, şöbə müdürü kimin kurasiyasında olan insanlar qanunvericiliyin əksinə gedərək istədikləri vaxt saat 6-da iş yekunlaşırsa, istədikləri vaxt 2 saat 8-də adboy verirlər. 9-da adboy verirlər. Nəyə xidmət edirsiniz? Nəyə qulluq edirsiniz? Gedin bundan danışın. Mən işdən çıxmamışdan 4-5 ay əvvəl aşağıdan ümumi şöbədən, kadrlar şöbəsindən məlumat gəldi insanların yapa üzv qəbul olması ilə bağlı. Göstəriş gəldi. Və göstərişin dalında da qeyri-rəsmi şəkildə, yazılı şəkildə bildiriş göndərdilər ki, kim əgər yapa qəbul olunmayacaqsa, istefa ərizəsini gəlsin, işdən çıxma ərizəsini gətirsin. Bunlarla məşğul olun. Yoxsa bir 21-ci əsrdə mənim hələ açıqlayacağım kifayət qədər çoxlu faktlarım var. Ağlınızı başınıza yığın. Bu respublikada hərəniz bir qurumda oturub, öz iddialarınızı yerinizə yetirməyin. Bununla bağlı, yəni işdən çıxarılmağınızla bağlı, istər Bakı Nəqliyyat Agentliyinə, istərsə də tabi quruma, Bakı Şəhər İcra Hakimiyyətinə və digər qurumlara müraciətləriniz olubmu və nə yerlədir? Rəsmi şəkildə də olmasa, qeyri-rəsmi insanlar vasitəsilə, yəni bu aydın məsələdir. Orada elə bir vəziyyət hökm sürür ki, nəinki sıravi bir mütəxəssisin, baş mütəxəssisin, heç şöbə müdürünün, bir mavinin belə nəyisə etiraz eləməyə, səbəb görsətməyə bir elə bir şərait yoxdur orada. Orada bir amiranəlik hökm sürür. Bir nəfərin dediyi şəxs sözdür və salam, bu belədir, bu belədir, qurtar. Yəni, mənasız bir şeydir. Əgər həqiqətən, yenə deyirəm, 21-ci əsrdə bir dənə statusa yazılmış rəyə görə insanı işdən azad edirlərsə, gedib nə deyəsən, nə başa salasan onlara? Əlimdə hələ bir neçə faktlar var, bu ilkləridir. Bu açıqladıqlarım ilkləridir. Sonra da bu barədə yenə məlumatlarım olacaq.